Salam əziz dostlar, bu dəfəki müzakirəmiz ixtisas seçimi ilə bağlıdır. Bununla əlaqədar olaraq studiyamıza gənc mütəxəssis Rəşad Abbasovu dəvət etmişik. Xoş gəlmisiniz. Təşəkkür edirəm. Mən də sizə minnətdarlığımı bildirirəm. Məni bu gözəl verilişinizə dəvət etdiyiniz üçün. Eyni zamanda televiziya iştirakçılarını da salamlayıram. Mən Rəşad Abbasov, Galaxy Qrup şirkətində təhsil üzrə mütəxəssis olaraq çalışıram. Yəni əlimdən gəldiyim qədər abituriyent dostlarımıza təhsil sahəsində kömək olmağa çalışırıq. Bildiyimiz kimi mövzu olduqca aktualdır və aktuallıqdan əlavə praktiki olaraq onun nə qədər problemli olduğunu özüm müşahidə edim. Belə ki, bir çox hallarda mən yol ilə gedəndə, gənclər olanda, salam aleyküm dostlar, necəsiniz, neyinirsiniz, müzakirələr edirəm, söz, sual verirəm onlara. Və bir çox hallarda məlum olur ki, ümumiyyətlə onlar hətta aralarında çox yaxşı nəticələr göstərənlər var. 600 bal, 500 bal miqdar yaxşı bal toplayırlar. Lakin seçimlə bağlı məsələyə gələndə deyirlər ki, hara düşərik, haranı seçərik, yaxud da seçdikləri ixtisaslar bugünkü prioritet sahələrdən deyil. Bu bir problemdir. Yaxud da hətta hazırlıqda belə iştirak elədiyim olub ki, görmüşəm ki, bilmirlər. Heç nə, yəni hədəf yoxdur, məqsəd yoxdur. Bu çox böyük bir problemdir. Yəni insanın həqiqətən təhsili, gənc yaşlarının seçdiyi ixtisas birbaşa ömrünə təsir edir. Və bu problemin öhdəsindən gəlmək üçün nə kimi tədbirlər, addımlar atmaq olar? Gözəl sualdır. Bu sualınızı bu cür cavablandıracağım. Doğrudur. Yəni bu dəqiqə bizim həqiqətən cəmiyyətimizdə önəmli problemlərdən biri də ixtisas seçimi ilə bağlıdır. Belə ki, artıq son zamanlar daha doğrusu bu problemləri yaşanmaya başlayır. Əvvəllər daha çox insanların, yəni belə deyim, daha çox yüksək bal topladığına şahid olurduq, amma son zamanlar təəssüf ki, tələbələrimizdə daha az nəticələr toplamağa başlayıblar. Bu yaxşı bir hal deyil. Amma bu nə ilə bağlıdır? Bununla bağlı biraz danışmaq istəyirəm. Səbəb insanlar həqiqətən öncədən məqsədi nədən ibarətdir? Yəni mən böyüdüyüm zaman nə olacam? Hansı ixtisası seçsəm mənim üçün faydalıdır? Mən o ixtisasda özümü görürəmmi? Bu barədə insan bir öz-özünü sorğulamalıdır. Əgər bu suallara həqiqətən bizim gənc dostlarımız cavab tapsa, əmin olun ki, istənilən bir ixtisasda onu, yəni belə deyim, mütəxəssis kimi yetişə bilərlər. Təəssüf ki, bizim üçün hal-hazırda əsas məqsəd daha çox buranı bitirdiyim zaman daha çox maaş almaq, daha yaxşı yerlərdə olmaq hədəfidir ki, bu doğru bir şey deyil. İnsan gərək nə istədiyini doğru bilər, nə istədiyini doğru seçim eləyə ki, bu onun gələcək kariyerində ona bir yön vermiş olsun, onun təhsili onun əlindən tutmuş olsun. Problemlər bununla bitmir. Hər halda bir də məsələn bizim cəmiyyətdə başqa bir problem də var. Valideynlərimiz çox ciddi bir şəkildə tələbənin seçimlərinə təsir göstərirlər. Belə ki, məsələn valideynlər daha çox istəyirlər ki, özləri məsələn gənc yaşlarında olmaq istədiyi bir ixtisası təəssüf ki, övladlarında görməyə çalışırlar. İstəyirlər ki, övladları onun ala bilmədiyi bir təhsili, onun ala bilmədiyi bir ixtisası onun övladı alsın. Belə ki, valideynlər tələbələrə bildiyimiz kimi çox ciddi bir şəkildə tələbə olacaq dostlarımıza çox ciddi bir şəkildə təsir göstərirlər. Bu da olumsuz nəticələrə gətirib çıxardır. Ona görə gərək başlanğıcdan tələbənin istəkləri ilə razılaşsınlar. Onun hansı bir istiqamətdə getdiklərinə diqqət etsinlər və ona doğru yönəlsinlər. Bu zaman daha çox uğur qazanmaq olar. Çünki bu dəqiqə Azərbaycana daha çox üstünlük verilən ixtisaslar bildiyiniz kimi tibb, hüquq və eyni zamanda son zamanlar daha aktual bir ixtisas olmuşdur, kompüter mühəndisliyi. Ki, bu son zamanlar Azərbaycanın tələbələrinin daha çox yönəldiyi istiqamətlərdən biridir. Bunun da bayaq səbəbini qeyd etdim, daha çox gəlirli sahə olması ilə bağlıdır. Amma təkrar deyirəm, gəlirli bir sahənin olması heç də hər bir insan yəni məzun olduqdan sonra həmin ixtisasda daha çox pul qazanacaq deyə bir şey yoxdur. Çünki şirkətlər pulu, yəni və yaxud da özəl qurumlar, dövlət qurumları olsun, ödənişi onun bacarığına, şəxsi keyfiyyətlərinə görə, onun işi olan məsuliyyətinə görə verirlər. Heç də yəni mən bu ixtisası yiyələnəcəm, mən bu ixtisas üzrə yaxşı bir maaş alacağam deyə bir şey yoxdur. Çünki bildiyiniz kimi hal-hazırda Azərbaycanda yəni təhsil maraq olduqca yüksəkdir, amma ciddi bir məqsədsizlik problemi var. İnsanlar nə istədiyini bilmirlər. Məsələn, yəni bizim şirkətdə də müraciətlər olur. Bakalavr oxuyur bambaşqa bir ixtisas və magistraturada tam fərqli bir ixtisas üzrə gedir. Bu yanlış bir şeydir. Bu doğru bir şey deyil. Çünki demək ki, başlanğıcda hədəf doğru qoyulmayıbdır. Hədəf doğru qoyulmadığı zaman nəticədə belə bir problemlər çıxır. Amma magistr təhsilində fərqli bir ixtisas aldığın zaman da bu da doğru bir şey deyil. Çünki bakalavr tam fərqli bir ixtisas üzrə gedir, magistratura tam başqa bir təhsil pilləsi üzrə
təhsil alır, bu da yanlış bir şeydir. Əlbəttə ki, bu məsələdə istisna hallar da var. Çünki biz bir çox hallarda tələbələr görmüşük ki, bakalavr təhsilləri tamam fərqli sahə üzrə olub, amma magistratura sahəsini digər ixtisasda davam etdiriblər, çox yaxşı uğur da qazanıblar. Yəqin ki, elə həmin tələbələr bakalavr ixtisasında çox gözəl şəkildə oxuyurdular, mənimsəmişdilər və yeni bir sahəyə gedəndə xüsusi onlar üçün problem yaranmadı. Adətən fərqli ixtisası keçid bir çox hallarda dərslərin mənimsənməsində çətinlik çəkən tələbələr üçün problem yaradır. Daha uğurlu tələbələr üçün elə böyük problem yaradır. Mən nə qeyd etmək istəyərdim əsas məsələ olaraq? Burada mövcud problemlər deyərdim ki, bir sıra məsələlərlə bağlıdır. Valideyn məsələsi daha çox adət-ənənələr amilindən irəli gəlir ki, bir çox hallarda faydalı olmayan yanaşma, adət var ki, qeyd etdiniz. Misal üçün, özü o vaxt ikən oxumaq istədi sahədə, özünü tapmaq istədi, tapmayıb, artıq istəyir övladı o sahədə tapsın. Bu bir yanaşmada. İkinci yanaşma ondan irəli gəlir ki, xoşbəxtliyini ümumiyyətlə bu sahədə görür. Valideynin övladının xoşbəxtliyini bu sahədə görür. Bu bir yanaşma var. Eyni zamanda biz dövrümüzdə müşahidə edirik ki, dövr elə gətirib çıxardıb ki, elmə yanaşma daha çox maddiyyat nöqteyi nəzərindəndir. Yəni, elmin inkişafı, burada nailiyyətlər əldə etməkdən daha çox gəlir qazanmaq. Əlbəttə ki, mən bu insanları da çox gözəl başa düşürəm, çünki insanların ehtiyacı var. Bunlar öz ehtiyaclarını ödəməkdən ötürü sahə seçməlilər, çalışmalılar, pul qazanmalılar, övladlarını yetişdirməlilər, böyütməlilər, necə ki, onları bu mərhələlərdən keçiblər. Lakin, burada çox incə məqamlar var ki, ən mühüm deyərdim ki, axı bu övladın, fərdin potensialı nədir? Bu amil bir çox hallarda nəzərə alınır. Ola bilsin ki, kompüter mühəndisliyi prioritet sahədir, çox mühüm sahədir. Bəli, həqiqətən mühüm sahədir. Lakin bu fərdin əgər potensialı bu sahə ilə üst-üstə düşmürsə, biz buna nə qədər güc versək, dəstək versək, hətta özü belə istəsə, bu sahədə bir çox hallarda uğursuzluğa gətirib çıxarlar. Əlbəttə ki, istisna hallar xaric. Ola bilər ki, biri çox böyük zəhmət çəksin, gəlib bu sahədə uğur qazansın. Deməli, burada mühüm amillərdən biri, İnsan gəlir öz dövrü haqqında, valideynin öz dövrü haqqında agah insan olsun. Yəni, bilsin ki, bir prioritetlər nədir, övladının potensialı nədir və buna uyğun seçim olsun. Əgər bu iki amil gözlənilərsə, mən fikrimcə uğur qazanmaq şansı daha böyük. Təbii ki. Məsələn, üzr istəyirəm sözünüzü kəsdim. Belə bir əlavə eləmək istəyirəm. Məsələn, övladları 9-cu 10-cu sinifdə oxuyan valideynlər də bəzən bizimlə gəlib məsləhətləşirlər. Siz necə görürsünüz? Övladımın məsələn qiymətləri bu cürdür. Məsləhətiniz nədir? Təbii ki, əgər belə deyək ki, humanitar fənlərə əgər tələbənin marağı, daha doğrusu abituriyentin marağı varsa, biz həmin abituriyenti o yöndə də istiqamətləndirməmiz daha doğrudur. Təəssüf ki, bəzən olur, gəlib istəyirlər, məsələn, inşaat mühəndisliyi. Baxırsınız, uşağın, yəni soruşursunuz, maraqlanırsınız, riyaziyyatınız necədir, ümumiyyətlə dəqiq fənlərə marağınız varmı? Təəssüf ki, yəni, tələbədə o potensial yoxdur. Amma valideyn istəyir. Dediyiniz kimi, burada önəmli olan nədir? Tələbənin potensialına görə, daha doğrusu abituriyentin potensialına görə onu o istiqamətdə yönləndirmək. Biz də o məsələlərdə dostlarımıza köməklik edirik və çox şükür, yəni çox yaxşı nəticələr də verir. Və bu dəqiqə həmin dostlarımız Azərbaycanın öndə gələn universitetlərində humanitar fənlər üzrə təhsil alırlar. Adətən məktəb dövründən, aşağı siniflərdən biz nəyi öyrənirik və bizə nə öyrədilir? Yüksək bal toplamalısan, bəli, bundan razıyıq. Lakin potensialın üzə çıxmağına mühüm, potensialın inkişaf etdirilməsi istiqamətində işlər nə həddədir, o çox böyük əhəmiyyət kəsb edir. Yəni, hələ bir potensialı üzə çıxarmaqdan ötürü bu potensiallı olmalıdır ki, buna hansısa fənlər, qabiliyyətlər, liderlik qabiliyyətlər və digər amillər, ünsiyyət qurma qabiliyyəti öyrədilməlidir, praktiki şəkildə həyata keçirilməlidir ki, bu bir. Sonra hələ digər bir mexanizmlər, alətlər olsun ki, bu potensial ki, bunda artıq bir həddə inkişaf elədi, üzə çıxarılsın. İkinci mərhələ, bu potensial üzə çıxarılandan sonra üçüncü mərhələlərdən ibarətdir. Real bazarda tələbat nə idi, növbəti illərdə hansı sahə daha yaxşı olacaq. Çünki bir çox hallarda insanlar başlayır bir sahəni öyrənməyə, artıq ikinci il öyrənib, qutarana yaxın məlum olur ki, artıq bazarda buna tələbat və böyük bir vaxt etkisinə gətirib çıxarır əksər hallarda. Məktəblərdən nə etmək olar? Baxın, bu qurum əla. Çox gözəl, müxtəlif birliklər var, təşkilatlar var, seminarlar keçirir. Bəzi hallarda məktəb istiqaməti nələr görmək olar ki, tələbə özü bir həddə seçim edə bilsin. Bunun üçün açığı mən də təklif eləmişəm, dəfələrlə bizim şirkət olaraq da bizim yuxarı qurumlara müraciət olunub, yəni nə edə bilərik deyə. Bunun məncə yolu məktəblərdə seminar və söhbətlərin aparılmasıdır. Psixoloji söhbətlər aparılmalıdır, onlar rahat olmalıdır. Seçim baxımından ki, yəni dünyanın sonu deyil. Seçim
təbii ki, önəmlidir. Bu bizim gələcəyimizi müəyyən edir. Amma bununla bağlı mütləq bir şəkildə valideynlərlə, tələbələrlə görüşlər, abituriyentlərlə daha doğrusu görüşlər olmalıdır. Bu hansı ki, onların əminəm ki, çox faydası olacaq və valideynlərin də beynindəki o qarmaqarışıq suallara cavab tapmış olacaqlar. Bunun üçün düşünürəm ki, Təhsil Nazirliyinin birbaşa dəstəyi ilə məktəblərdə, daha doğrusu xüsusilə də 10-11-ci siniflərdə bununla bağlı maarifləndirilmə işləri aparılmalıdır. Və yaxud da hər hansı bir tədbir təşkil olunaraq bu televiziyamız tərəfindən sizin kimi işıqlandırılmalıdır ki, həqiqətən bu məsələ çox olduqca aktualdır. Səbəb nə? Yəni nəticə olaraq bildiyiniz kimi məzunlarımız sonda işsizliklə üzləşirlər. Bu işsizliyin də qarşısına alınmasının önəmli yollarından biri doğru ixtisas seçimidir. Bir də bəzən bu şeylərdə rastlaşırıq. Tələbələr universitetə qəbul olur, 2-ci ildən müraciət edirlər ki, bəlkə mən ixtisasımı dəyişim, bəlkə mən fərqli bir seçim eləyim. Bunun üçün də dediyim kimi önəmli olan 9-10-11-ci sinifdə əgər bununla bağlı maarifləndirmə iş aparılsa, məktəblərdə məktəb rəhbərləri ilə görüşülsə, əminəm ki, çox yaxşı nəticə verəcək. Və məsələ bundan ibarətdir ki, əslində 11 il təhsildə, belə götürək, hətta 5-ci sinifdən bu yana 6 il müddəti, 5 il müddəti kiçik bir müddət deyil ki, o vaxt artıq potensialı tamamilə müəyyən eləmək mümkündür ki, desinlər ki, abala, ay tələbə, ay abituriyent, sən bu istiqamətdə getsən, sənin üçün daha yaxşı olar. Doğru. Bu sahəni seçsən, sənin üçün daha... Yəni, elə də deyil ki, onlar bir ildə müəllimlər tanıyırlar həmin bu şagirdi. Ancaq burada bir amil də gəlib ortaya çıxır ki, ola bilsin ki, müəllimlər yaxud da seminarlar bir həddə tələbələrə istiqamət götürür, amma valideyn məsələsi ki var. Deməli, burada qarşılıqlı məsələlər var və məktəbin üzərinə çox böyük məsuliyyət düşür ki, şagirdləri istiqamətləndirsinlər. Digər tərəfdən bir müsbət amil də ondan ibarətdir ki, artıq internet dövründə yaşayırıq, informasiya dövründə yaşayırıq və bir çox hallarda abituriyentlərin çox geniş şansları var ki, onlar özləri axtarış eləsinlər, məlumat əldə etsinlər. Əlbəttə ki, sonda əgər baskıya məruz qalacaqlarsa, yenə də bunlar faydasız nəticələnə bilər. Bizim xarici təhsillə bağlı mövzumuz olub, müzakirəmiz olub. Mən həqiqətən bu belə daha çox diqqəti yerli təhsillə bağlamaq istəyirəm. Mən ADA Universitetinin təmsilçisi deyiləm Azərbaycanda, heç bir yerdə deyiləm. Ancaq ki, Azərbaycanda da Azərbaycan Diplomatiya Akademiyasından bir universitet var ki, həqiqətən orada ən kamil formada abituriyentlərə, tələbələrə təhsil verilir. Həqiqətən o universitetdə təhsil almış tələbə gələcəkdə dünyanın ən aparıcı universitetində təhsil ala bilər və Harvardda oxumaq mühüm deyil. Cambridge'də mühümdür ki, fundamental təhsilin çox yaxşı səviyyədə verilməsi. Çünki burada təhsil əgər yaxşı olmarsa, ola bilsin ki, qiymətlər hər hansı bir universitetdə oxumuşam, məndə A-dır, 98-dir. Amma mən xarici qeyb təhsil alanda artıq mənim o böyük problemlər yaradacaq. Yəni, oxumaq ayrı şeydir, yaxşı oxumaq ayrı bir şeydir. Yəni, Azərbaycanda da həqiqətən zamanla bir çox konkret işlər görülür, layihələr həyata keçirilir. Amma ki, deyərdim ki, bir sıra çatışmazlıqlar da var. Qeyd etdiyimiz kimi biz seminarlar keçirə bilərik, maarifçi tədbirlər həyata keçirə bilərik. Lakin ümumiyyətlə fikirləşirəm ki, hər kəs cəmiyyətin fərdlərinin üzərinə burada böyük bir məsuliyyət düşür. Məsəl üçün, biz indi qarlı havada gəlmişik bura. Bu qarlı hava yalnız o demək deyil ki, dövlət strukturları tərəfindən yalnız təmizlik işləri aparmalı. Əlbəttə ki, mən yolları nəzərdə tutmuram da. Burada könüllülər qrupu ola bilər, könüllü insanlar nəsə həyata keçirə bilər. Yəni, bu məsələdə də könüllülük prinsipi çox böyük əhəmiyyət kəsb edir. Bu məsələlər haqqında nə deyə bilərsiniz? Çox düzgün qeyd etdiniz ADA ilə bağlı. Bəli, ADA Universitetində bildiyiniz kimi həm tanıtım klibi olaraq dünyaya tanıdılır, eyni zamanda açıq gün, yəni gün təyin olunubdur ki, həmin günlərdə valideynlər və eyni zamanda tələbə namizədi olan abituriyentlər gedib universitetlə yaxından tanış ola bilir. Təəssüf ki, digər universitetlərimizdə belə bir təşəbbüsü yoxdur. Mən düşünürəm ki, bununla da bağlı işlər görülməlidir. Könüllü dediniz. Bəli, mən düşünürəm ki, universitet daxilində, istər İqtisad Universiteti olsun, istər Bakı Dövlət olsun və digər universitetlər olsun, bu universitetlərdə də könüllülərdən yaradılmış bir kollektiv olmalıdır, komanda olmalıdır və onlar həmin universitetin təbliği və tanıtımı ilə bağlı yaxşı işlər görməlidir. Təəssüf ki, universitetlərimizdə bununla bağlı işlər az görülür. Adını örnək alıb bizim universitetlərdə ciddi bir iş görülə bilər deyə düşünürəm. Bəli, təşəkkür edirəm. Həm də nəyə qeyd etmək istədim? Mən bu yaxınlarda bir məsələni eşitdim. Abituriyentlərdən biri sınaq imtahanlarında 600-ə yaxın bal yığır. Yəni, bu bal da kifayət edir ki, xanım da çox istəyir ki, həmin xanım Azərbaycan Diplomatiya Akademiyasında təhsil alsın.
Lakin evdən də icazə vermirlər başqa ixtisas sahə üzrə. Həqiqətən mən bu hadisəni eşidəndə inanın ki, çox pis oldum. Nəyə görə pis oldum? Çünki bir tələbənin 4 il ingilis dilində akademik yazısı, bütün burada liderlik qabiliyyətləri, hər şey demək olar ki, aşılanır da insan. Ola bilsin ki, bəzi xüsusiyyətlər aşılanmır, o da ola bilər. Yəni dəqiqdir ki, bu ən yaxşı seçimdir. Digər universitetdə də təhsil almaq lazımdır. Əsas bu ən yaxşı sifətin dərəcələri də var. Yaxşı, daha yaxşı, ən yaxşı. Bəli. Əgər biz ən yaxşı bal toplaya biliriksə, niyə görə ən yaxşı universitetdə təhsil almayaq? Doğrudan da yəni işlər görülür. Lakin bundan da daha çox işlər görülməlidir ki, insanlar öz potensialına uyğun, öz hədəflərinə uyğun, amallarına uyğun universitetlərdə təhsil alıb gələcəkdə Azərbaycan dövlətinə, millətinə xidmət etsinlər. Eyni zamanda əlbəttə ki, biz dövlətimiz və millətimizlə yanaşı digər cəmiyyətlərə də faydalı olmağı özümüz üçün zəruri hesab edirik. Və nəticə bundan ibarətdir ki, məktəblər çox diqqətli olmalılar məsələlərdə. Cəmiyyətin özünə məxsus üzərinə düşən vəzifələri var. Eyni zamanda universitet tələbələri, universitet təhsil almış tələbələr də bu məsələdə xüsusi yanaşmalar sərgiləyə bilərlər ki, nəticədə abituriyent gənc 17-18 yaşlı gənclər özlərini daha yaxşı sahədə görsünlər, tapa bilsinlər, təhsilini davam elətdirsinlər. Biz qeyd etdiyimiz kimi bizdə ADA örnəyi var. Başqa universitetlər bunun timsalında, bunun qismində nə edə bilərlər, nə kimi yeniliklər həyata keçirə bilərlər? Bəli. Deməli, bildiyiniz kimi mən də Azərbaycan Dövlət İqtisad Universitetinin məzunuyam, beynəlxalq əlaqələr məzunuyam. Eyni zamanda Hacettepe'də master təhsil almışam və bizim kimi örnəklər başqa ölkələrdə, yəni sadəcə Türkiyədə deyil, digər ölkələrdə çoxdur. Və mən düşünürəm ki, bu tələbələr artıq yenidən universitetə qazandırılmalıdır. Kadr kimi universitetlərə cəlb olunmalıdır və bu əmin olun ki, bizim universitetlərimizə daha çox faydalı olacaqdır. Çünki digər universitetlərdə düşünürəm ki, biraz kadr çatışmamazlığı var. Çünki adətən niyə ADA insanlar daha çox seçimi, ADA-nı daha çox seçirlər? Çünki orada ciddi bir yatırım var, ciddi bir müəllimlərin, yəni ciddi bir kadrlar var. Bu çox önəmlidir. Digər universitetlərimiz də əminəm ki, bu siyasəti yürütsələr, yəni xarici təhsil alan tələbələrimizi yenidən universitetə qaytarsalar, onlara yəni yüksək bir maaşla, təbii ki, işlə təmin eləsələr, çox yaxşı nəticələr əldə edə bilərik. Bu müzakirəmiz zamanı əldə etdiyimiz nəticələrdən biri də bundan ibarətdir ki, deməli bizim müəllimlərimiz, yaxud da bu sahədə fəaliyyət göstərən şəxslərin düzgün istiqamət göstərmələrində onların özlərinin də kifayət qədər məlumatlı olmağı böyük əhəmiyyət kəsb edir, araşdırma aparmaları. Onların araşdırma aparması isə özlərini bu sahədə daha da genişləndirir, inkişaf etdirmələrindən ötürü onların məvacib məsələsi çox böyük əhəmiyyət kəsb edir. Yəni biz burada bir çox mövzuları nəzəri cəhətdən çox gözəl müzakirə edə bilərik. Əgər bir müəllim, müəllimə 300 manat, 400 manat müqabilində maaş alsa təxminən və gün ərzində səhərdən axşama kimi, yəni boş günlərində repetitor fəaliyyətlə məşğuldur, öz halı rusun qazanır. Bir çox hallarda artıq o özünü aktuallaşdırmaq nöqteyi-nəzərdən, sosiallaşdırmaq nöqteyi-nəzərdən bu kimi imkanları itirmiş olur. Əlbəttə ki, bugün bu şəraitdə olan müəllim yaxud da müəllimə üçün müasir dövrün prioritetlərindən, mühüm məsələlərdən agah olmaq çox çətin olur və elə şəxsin gəlib insanları, abituriyentləri düzgün istiqamətləndirməsi çətindir. Deməli, burada məvacib məsələsi çox böyük əhəmiyyət kəsb edir. Əgər həqiqətən də müəllimlərin məvacibləri indikindən daha yaxşı olarsa, çox yaxşı olarsa, onlar bu sahədə bəlkə də heç bir çox amillər olmadan belə özlərini daha da çox bu sahəyə həsr edə bilərlər ki, və nəticədə bütün bunlar bizim öz Azərbaycanımızın xeyrinə olacaq. Ümid edirəm ki, bizi izləyənlər var və çox gözəl də başa düşürlər ki, hər hansı bir sahədə yatırım çox böyük əhəmiyyət kəsb edir və biz ümid edirik ki, həqiqətən mən çox istəyirəm bunu. Çünki mən gözəl bilirəm ki, əgər bir müəllimimiz indiki Azərbaycan reallığından deyim, 1000 manat müqabilində bir məvacib alarsa, çox tələbələr, məktəblilər heç gələcək arzuları ondan ibarət olar ki, gedib heç kompüter mühəndisliyi yox, elə ya ingilis dili müəllimi, ya Azərbaycan dili müəllimi, Azərbaycan tarixi müəllimi, məktəbdə hörmətlə, izzətlə öz dərslərini etsinlər, öz vətənlərinə xidmət eləsinlər. Lakin bir çox hallarda bu cür fundamentdə, yəni əlifba olmadan heç bir alim, siyasətçi ola bilməz. Doğrudur. Bu sahədə problemlər olduğuna görə onlar məcburdular ki, daha fərqli sahə, gəlirli sahəyə getsinlər və özünü o sahədə tapsınlar. Ümid edirəm ki, bizi izləyənlər var və bu məsələlərdə gələcəkdə daha böyük addımlar həyata keçiriləcək və bütün bunlar da bizim millət olaraq, dövlət olaraq inkişafımıza gətirib çıxaracaq. Təşəkkür edirəm hər birimizə, minnətdaram.